işgalde olan torpaqlarımızın azad edildiğinden sonra bildiğimiz kimi işgaldan azad olan bölgelerimize ülkede müxtəlif təbəqələrin təmsil edilen insanların bölgeye seferler təşkil olunur ve o cümleden de Prezident Administrasiyası tarafından administrasiyanın qanunverici orqan ve siyasi partiyalarla iş şöbəsinin təşkilatçılığı ile artık bu səhv etmirəmsə 4-cü səfərdir ki işğaldan azad olunmuş ərazilərimizə təşkil edir. Yəni şöbə bu səfərləri təşkil edir. Burada hal-hazırda biz Zəngilana gəlmişik. İşğaldan azad olan Zəngilan rayonunun ərazisində Yağalı kəndindəyik. Burada gedən quruculuq abadlıq işləri ilə tanışlıq prosesi keçirilir və burada siyasi partiya sədrləri, politoloqlar, siyasi şərtçilər təmsil olunur səfərdə. Eyni zamanda səfəri işıqlandırmaq üçün media nümayəndələri cəlb olunub. Onu deyə bilərəm ki, biz yol boyu gəldikcə o dağıdılmış kəndlərimizi, dağıdılmış şəhərlərimizi gördükcə bir daha erməni vandalizminin şahidi oluruq. Yəni, ermənilər bu torpaqlara heç vaxt özlərininki kimi baxa bilməyiblər. Əgər doğrudan da onlar hesab edirdilər ki, Qarabağ torpaqları ermənilərindir, o zaman burada bu vandalizm aktlarını həyata keçirməzdilər, burada bu dağıdıcılıq fəaliyyətini həyata keçirməzdilər. Yəni onlar bilirdilər ki, bu torpaqlarda müvəqqətidirlər, ona görə də belə deyək, bizim vətəndaşlarımızın qrup yaratdığı evləri, qrup yaratdığı tikililərin hamısını necə deyərlər, daşına qədər söküb daşıyıblar. İndi şükürlər olsun ki, burada artıq quruculuq işləri başlanıb, biz elə gəldik. Və eyni zamanda artıq burada vurulmuş ekoloji ziyanların da aradan qaldırılması prosesinə başlanılıbdır. Bildiyimiz kimi ermənilər bu əraziləri işğal altında saxladıkları zaman onlar ekolojiyə çox ciddi zərərlər vurublar. İlə biz də burada olduğumuz müddətdə bizim iştirakımızla Həkəri çayına balıqların buraxılması mərasimində iştirak etdik və hər kəs məsələdə öz gözlərimizlə müşahidə edirik ki, artıq bu bölgəmiz necə dirçəldilir, yəni necə deyərlər, A'dan Z'yə qədər bütün detallar nəzərdə tutulur, bütün detallar işlənilir ki, burada gələcəkdə bir sistemli kənd, şəhər qurulsun və eyni zamanda Ağalı kəndində də biz olduq. Yəni, burada bildiyiniz kimi Ağalı kənd salınır və çox ciddi arxitektura, çox ciddi planlama işləri görülüb. Artıq demək olar ki, kəndin müəyyən hissəsi hazırdır və hesab edirik ki, yaxın zamanlarda doğma Zəngilanlılar öz doğma yurtlarına qayıtmağa başlayacaqdır. Yəni, bu qədər. İnşallah ki, düşünürük ki, Qarabağımızın bütün bölgələri inkişaf etdiriləcəkdir və bizim məcburi köçkünlərimiz öz doğma yurtlarına qayıdacaq və bunun üçün biz bir mənalı şəkildə Azərbaycan ordusuna, Ali Baş Komandana öz minnətdarlığımızı bildirməyi özümüzə borc sayırıq ki, bu qüruru bizə yaşadılar və biz öz doğma torpaqlarımıza 30 il ərzində öz həsrətini çəkdiyimiz torpaqlarımıza artıq rahat şəkildə gələ bilirik və inşallah ki, bundan sonra da bu torpaqlar daim Azərbaycan torpaqları olaraq qalacaqdır.